Gədəbəy rayonunda hamilə qadının ölümü ilə bağlı bəzi təfərrüatlar məlum olub. Gədəbəyin Çobankənd kənd sakini 1996-cı il təvəllüdlü Nisə Abdullayeva qanaxma səbəbindən yaşadığı evdə vəfat edib. 3 uşaq anası olan qadının 24 həftəlik hamilə olduğu bildirilib. Qeyd olunub ki, perinatal mərkəzə qadının cansız bədəni gətirilib. Hadisə ilə bağlı tibbi ərazi bölmələrini idarə etmə birliyinin mətbuat xidmətindən bildirilib ki, 10 sentyabr tarixində saat 10:30-da 1996-cı il təvəllüdlü qadın yaxınları tərəfindən xəstəxanaya gətirilərkən həkimə qədər ölümü baş verib.